Pensiyalarla bağlı şad xəbər. Xəbərə keçməzdən əvvəl əziyyətimizin qarşılığı olaraq kanala abunə olub videonu bəyənin. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən aprel ayı üzrə bütün müavinət, təqaüd və kompensasiyaların ödənişi həyata keçirilib. Gündəmdə olan xəbərlərdən biri də pensiyaların artması ilə bağlıdır. Deyilənə görə pensiyalar 50 manat artırılacaq. Bu xəbərlə bağlı tam rəsmi qərar verilməyib. Hər hansı qərar verilsə sizlərlə paylaşılacaq. Pensiyaların artması yüksək ehtimaldır və əhali arasında artacağına dair məlumatlar yayılıb. Ancaq bu artış bu aylar yox yay aylarında gözlənləndi. DSMF-dən verilən məlumata görə, müavinət, təqaüd və kompensasiyalar müvafiq kateqoriyalardan olan şəxslərin hesablarına köçürülüb.